İsmailı rayonunda heyvandarlıq təsərrüfatında yanğın hadisəsi baş verib. Malqara arasında kütləvi tələfat yaranıb. Zərnava kəndində yerləşən və ümumi sahəsi 3500 kvadrat metr olan fermada çıxan yanğının söndürülməsi üçün əraziyə Fövqəladə Hallar Nazirliyinin 2 yanğın söndürən avtomobili və canlı qüvvəsi cəlb olunub. Kənd sakinləri Kamal Allahverdiyev, Ötər Budiyev və Ağdam rayonundan olan məcburi köçkün Vagif Məmmədova məxsus 7 ədəd iri buynuzlu və 5 baş xırda buynuzlu heyvan tələf olub. 23 ton arpa və 1500 ədəd ot bağlaması yararsız hala düşüb. Yanğın söndürənlər alovun yaxınlıqdakı evlərə keçməsinin qarşısını alıblar. Hadisənin hansı səbəbdən baş verdiyi təbii ki, araşdırmalarla bilinəcək.